Həmin adam o qədər müdrikdi, o qədər aqildi. Bax, savadlıdır demir ama, müdrikdi, intellektualdır. İnsan ola bilər, uzaq dağ kəndində yaşayır. Amma müdrikdi, aqildi. Çünki onun beynində sinapslar daha çoxdur. Həmin o bağlantılar, neyronlar arasında əlaqələr daha çoxdur. Bəs neyiniyək ki, beynimizdə olan neyronlar arasında əlaqələr yaransın? Bax, hal-hazırda sizin verilişinizə bizim tamaşaçılar baxır. Və bu verilişin gedişi boyunda onlar yeni informasiya aldılarsa, artıq yeni bağlantılar yarandı. Yəni, üzr istəyirəm, beyin hər dəfə deyək ki, biz bir şeyə bir dəfə baxırıq, sonra təkrar bir dəfə baxırıq. Yəni, o yeni məlumat əldə etdikcə, bizim beynimiz də yenidən, onunla bağlı yenidən şey... Neyronlar arasında əlaqələr yaranır, assosiasiya yaranır. Əslində bizim o bir sual yazmışdım, nə ilə bağlı, necə olur ki, insanın biri dahi olur? Yəni, bu beyin eynidir də, çəkisi eyni, sayı eyni, bəllidir. Amma necə olur, biri dahi olur, biri cahil olur deyək ki, yaxud nadan olur deyək. Deməli, bununla əlaqəliymiş bu sualımıza. Bəli, dahi ona görə olur ki, uşaqlıqdan başlayır oxumağa, öyrənməyə və maraqlanmağa. Elementar bir şey deyəcəm, bizim beynimizdə belə bir sistem var, yeni informasiya alanda bizdə pozitiv emosiya mərkəzi oyanır. Bax, səyahətə gedir insanlar. Olmadıqları yerdir və görürlər və artıq əhval ruhiyyəsi yaxşıdır, aha, nə gözəldir. Bütün günü şən olurlar, çünki beynə yeni informasiya daxil oldu. İndi gətirəm balaca uşaqdır. Balaca uşağa bir oyuncaq vermişik, o da içində nəsə çıqqıllayır oradan. Uşaq fikirləşir ki, görən bunun içində çıqqıllayan nədir? Başlayır oyuncağı sökməyə. Sökür içindəki çıqqıllayan, bu onun tədqiqat aparmaq həvəsidir. Uşaq onu öyrənmək istəyir. Və bu zaman valideyn gəlir, acıqlanır, niyə bunu sındırdın, bu oyuncağı niyə söktün, niyə belələdin, daha bir də sənə oyuncağı almayacağım və buna acıqlanır. Uşaqda nə oldu? Tədqiqat aparmaq həvəsi söndü. Və gələcəkdə o nə isə öyrənmək istəyində, 2 yaş olanda, 3 yaş olanda valideyni acıqlandığı üçün fikirləşir ki, yaxşı olar ki, buna toxunmayayım. Beyin ona signal olmasın. Və gələcəkdə tədqiqat aparmaq məsələsini həvəsiz sönür. Məsəl üçün, bu günlərim adətən alimlərdən danışanda dövrümüzün ən böyük dühası Einsteinin adını çəkirlər. Məsələn, Einsteinin 7 yaşı bitəndə atası ona kompas hədiyə eləyir və Einstein o kompasın əqrəbini hansısa formada özü istədiyi kimi çevirmək istəyir, döndərmək istəyir, amma kompasın əqrəbi aydın məsəl ki, şimal-şimala baxacaq, cənub-cənuba baxacaq. Ha çevirir beyin.